Bəli, səhərin təqvimini izlədi, əziz tamaşaçılarımız. Artıq bir saati geridə qoymuşuq. Növbəti saatda çox maraqlı mövzu və maraqlı qonağımızla sizin hüzurunuzdayıq. Bəli, tam əminliklə deyə bilərik ki, günü gündən Azərbaycanımızın inkişaf etməsi, ölkəmizdə beynəlxalq tədbirlərin keçirilməsi, həmçinin işğaldan azad etdiyimiz torpaqlarımızda yenidən qurma bərpa işləri, bütün bunların hamısı ölkəyə turist axını təmin edən əsas məsələlərdən biridir ki, hər il turist axını ölkəmizə davam edir. Məsələ bu mövzu ilə bağlı studiyamızın qonağı ilə danışacağıq. Studiyamızın qonağı isə Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin deməli, media və ictimaiyyətlə əlaqələr sektorunun müdiri Gülnar Mustafayevadır. Gülnar xanım, sabahınız xeyir olsun. Sabahınız xoş gəlmişsiniz. Xoş gördük sizi Gülnar xanım bizim efirimizdə. Sabahınız xeyir olsun. Bu elə bir mövzudur ki, düşünürəm hər zaman aktual olub bu mövzu. Bütün dünyada, o cümlədən bizim Azərbaycanımızda əlaxsus son zamanlar bu mövzuya çox böyük diqqət var. Və ümumi bir fikirlərinizi eşidək, ondan sonra suallarımız olacaq, həm mənim, həm də həmkarımızın. Azərbaycan turizmi. Azərbaycan turizmi dedikdə hər kəsin ağlına zəngin turizm potensialımız gəlir. Azərbaycanın turizm potensialı və imkanları kifayət qədər çox və geniş çeşidlidir. Və biz bu imkanların tanıdılması üçün, beynəlxalq arenada diqqət cəlb eləməsi üçün və ölkəmizə daha çox turistlərin gəlməsi üçün hədəf qoymuşuq. Bəli. Əsas məqsədlərdən biri əlbəttə ki, turizmin iqtisadiyyatdakı payını artırmaqdır və insanlarımızın turizm fəaliyyətindən öz payını götürməsidir, yəni öz töhfəsini almasıdır. Həm turizm fəaliyyətini... Yerli əhalinin nəzərdə tutursunuz. Bəli, bəli. Yəni iqtisadiyyatımıza töhfə vermək və yerli əhalinin gəlirlik səviyyəsini yüksətmək. Əsas məqsədlərdən biri. Aha, tam əminliklə deyə bilərik ki, məhz turizmin inkişafı üçün ölkəmizdə müxtəlif dövlət proqramları yerinə yetirilir. Həmçinin beynəlxalq turizm sərgilərində də Azərbaycan təmsil olunur. Məsələ, bu turizm sərgilərində Azərbaycanın potensialının ortaya qoyulması, daha da turistlərin ölkəmizə axını daha da sürətləndirir deyə bilərik. Bəli, bəli, mütləq sürətdə. Çünki müasir dünya marketing dünyasıdır, tanıtım, təbliğat dünyasıdır. Biz mütləq sürətdə öz əlimizdə olanı, turizm potensialımızı, imkanlarımızı, bütün zənginlikləri dünyaya tanıtmalıyıq ki, dünya auditoriyasının bundan xəbəri olsun. Və Dövlət Turizm Agentliyi olaraq il ərzində 20-dən çox beynəlxalq sərgidə, tədbirlərdə iştirak edirik. Bu dünyanın müxtəlif ölkələrini əhatə edir. Yəni, burada Cənub Şərqi Asiya, Şərqi Asiya, MDB ölkələri, Avropa, yaxın şərq və demək olar ki, ətrafımızda gördüyümüz bütün region ölkələri əhatə eləyir və biz əlbəttə bunu statistik rəqəmlərdə görürük. Nədə o statistik rəqəmlər? Artıq yay geridə qoydu. Bəli. Yay daha çox turistlərin digər ölkələrə deməli, axın etdiyi mövsümdür. Nəzərə alaq ki, 11 iqlim qurşağının 9-u Azərbaycandadır. Məhz bu da ilin bütün fəsillərini, yəni 4 fəsildə də turizm qəbulunu bizim üçün asanlaşdırır. Bəli, əslində Azərbaycan üçün həmin o 4 fəslin 4-ü də aktualdır. Ancaq biz 2 yerə bölürük periodik olaraq turizmi, yay mövsümü və qış mövsümü deyə. Doğru dediniz, yay mövsümü Azərbaycanda turizmin ən canlı və aktual olduğu dövrdür. İnsanların ümumiyyətlə bütün dünya üzrə səyahətə üstünlük verdiyi bir mövsümdür. Hələ Gülnar xanım, nəzərə alsaq bu ayı biz dolu yaşadıq. Formula 1 yarışmaları olsun, digər mötəbər tədbirlər olsun, məhz Azərbaycanda, Bakıda keçirilməsi. Bu da turizm potensialının artırılmasına bir zəmindir. Bəli, əlbəttə. Mütləq sürətdə rəqəmlərdən vurğulayım mən deyim ki, bu ilin yanvar-avqust aylarını, yəni 8 ayın statistik göstəricilərinə əsasən 1 milyon 748 mindən çox xarici ziyarətçi gəlib ölkəmizə. 1 milyon 748 mindən çox əcnəbi vətəndaş. Əcnəbi vətəndaş. Bu, ötən illə müqayisədə 30% artım deməkdir. Nə gözəl. Yəni, rəqəmlər müsbət dinamika ilə artır, inkişaf edir və burada əlbəttə müəyyən bir amillər də var. Nəzərə alsaq ki, ölkəmizə gələn xarici ölkə vətəndaşları yalnız hava yolundan gəlir. Yəni, rəqəmlər əslində daha çox ola bilər. Onu da qeyd edək ki, marketing fəaliyyəti ilə yanaşı ölkədə xidmət səviyyəsinin yüksəldilməsi, daxili turizmin inkişaf etməsi üçün də kifayət qədər işlər görülür. Bilirsiniz ki, ölkəmiz noyabr ayında çox mötəbər bir tədbirə ev sahibliyi eləyəcək və COP29 tədbirinə turizm sənayesinin hazırlıqlı vəziyyətə gətirilməsi üçün tam gücü ilə fəaliyyət göstəririk.
Ha, tam əminliklə deyə bilərik ki, xarici turistlər arasında doğma Qarabağa da kifayət qədər maraq var. Əslində, geridə qoyduğumuz bu 4 il bunu deməyə imkan verir. Nəzərə alsaq ki, həmçinin doğma Qarabağ ekoturizm, sağlamlıq turizmi, həmçinin dağ turizmi üçün də əlverişli bir sahədir. Bəli, bəli. Qarabağın bəli, zəngin turizm potensialı var. Təəssüflər olsun ki, 30 il ərzində biz bu potensialı istifadə edə bilməmişik. Amma son 3 il ərzində Qarabağın turizm potensialının öyrənilməsi və həmin o potensialdan real olaraq istifadə edilməsi üçün çox geniş miqyasda tədbirlər görülür. Bura institusional çərçivəni qeyd edə bilərik. Məsələn, Qarabağda, Tuğda dövlət qoruğu yaradılıb və Dövlət Turizm Agentliyinin tabeliyinə verilib. Bura biz infrastruktur işlərini qeyd edə bilərik. Hansı ki, Su Qovşanda istirahət parkı açılıbdır. Tuğda, Hadrutda infrastruktur layihələri həyata keçirilir. Şuşada özünüz bilirsiniz, kifayət qədər yenidən quruma bərpa işləri çərçivəsində turizm fəaliyyətini də əhatə edən infrastruktur işləri var. Ağdamda Şahbulaq qalası ətrafında turizm rekreasiya zonası, rekreasiya məqsədli bir ərazinin yaradılması üzrə işlər davam etdirilir. Qarabağın turizm potensialının tanıdılması həmçinin bizim iştirak etdiyimiz beynəlxalq sərgilərdə və tədbirlərdə də davam etdirilir və kifayət qədər maraq da var, onu qeyd edə bilərik. Azərbaycana gələn xarici turistlər avtobus turları vasitəsilə işğaldan azad olunan ərazilərə səfər edə bilərlər. Yerli vətəndaşlarımız da özünüz bilirsiniz, yolumuz Qarabağa nöqtəz portalı vasitəsilə, öz fərdi minik avtomobilləri ilə, həmçinin avtobuslar vasitəsilə işğaldan azad olmuş ərazilər Şuşaya, Laçına, Su Qovşana, Xankəndiyə səfər edə bilərlər. Düşünürəm ki, bu 30 il ki, ərzində bu boşluq yarandı Qarabağ torpağında. Son illərdə bizim uğurlarımız, orada aparılan infrastruktur işləri turizmdə də özünü çox bariz göstərdi. Məncə bu 4 il, sən biraz əvvəl söylədin, 30 il, bu 4 il onu hardasa üstələməkdədir. Çünki gözümüzlə görürük, anban, saat ba saat bu turizm sahəsində də öz müsbət nəticəsini verir. Bəli, mütləq sürətdə, yəni biz əslində turizm fəaliyyətinin Qarabağın yenidən qurulmasında əsas fəaliyyət istiqamətlərindən biri kimi görürük. Yəni turizm fəaliyyətinin orada inkişaf elətdirməklə Qarabağın yenidən qurulmasına bir töhfə vermiş olacağıq. Əlbəttə, burada müxtəlif amillər paralel fəaliyyət göstərməlidir. Burada infrastruktur layihələri icra olunmalıdır, əhalinin köçürülməsi və ən əsas məsələlərdən biri təhlükəsizlik məsələsi həll olunmalıdır ki, biz tamamilə orada əminliklə turizmin inkişafından danışa bilək. Səbinə, buyur. Bu il çərçivəsində ölkəmizə gələn turistlər daha çox hansı ölkələrdən idi? Bax, bu da maraqlıdır. İlk üçlükdə Rusiya, Türkiyə və Hindistan dayanır. Dördüncü Rusiya, Türkiyə, Hindistan. Bəli, dördüncü yerdə İrandır, beşinci yerdə Səudiyyə Ərəbistandır. Daha sonra Özbəkistan, Qazaxıstan, Birləşmiş Ərəb Əmirliyi, Pakistan, İsrail, Çin kimi ölkələr sıralanır. Gündar xanım, biraz söhbətimizi istəyirəm bu məcraya yönəldək. Biraz əvvəl biz material oxuduq, Aya kosmik turistlər gedir. Yəni, dünya turizminin bu qədər inkişaf etdiyi bir dövrdə, təbii ki, biraz əvvəl biz Azərbaycan turizminin uğurlarından danışdıq, hansı ki, 30 ili 4 ilə, 5 ilə daha tez bir zamanda dəf etmişik və bu yolda da böyük uğurlarımız var, nailiyyətlərimiz var. Azərbaycan turizmi, bax bu dünya turizmi deyəndə siz bir mütəxəssis kimi, bu sahənin içində olan adam kimi, gələcəyini necə görürsünüz? Bizim öz simamız, öz torpağımızda olan zənginliklər, gözəlliklər, biz bunu xalqlara necə təqdim edə bilərik? Halbuki biz bunu, mən üzr istəyirəm, bir istəyirəm, geniş danışım bu haqda, biz bunu görürük. Dünya blogerləri gəlirlər, elə gözəl çəkilişlər, elə fərqli çəkilişlər, valla bir görsən, səsini açmasan, elə versən, tamam başqa bir eksotik bir diyardasın. Amma baxsan ki, Azərbaycan haqqında, bəzən biz özümüz də qıraqdan baxmalıyıq bu sahəyə, necə bilirsiniz? Əslində, Azərbaycanın turizm imkanları hər tərəflidir. Yəni, biz bayaq dedik ki, burada həm yay, qış, təbiət, mədəni, tarixi, müxtəlif turizm, yəni dünya turistlərin diqqətini cəlb eləyəcək çoxsaylı, müxtəlif çeşidli məhsullarımız var. Və bizim də əsas məqsədimiz həmin o məhsulların tanıdılması, yeni məhsulların yaradılması və inkişaf etdirilməsidir. Çox düz deyirsiniz, hal-hazırda dünyada turizm sahəsində çox böyük rəqabət var. Artıq dünyada illərlə, hətta əsrə yaxın turizm təcrübəsi olan ölkələr var. Və o ölkələrin arasında Azərbaycanı tanıtmaq, Azərbaycan adını, turizm məkanı, turizm destinasiyası kimi tanıtmaq əlbəttə böyük bir məsuliyyətli işdir və biz bu işdən zövq alaraq görürük əlbəttə bunu. Gözəl.
Bizim turizm brendimizin adı da Take Another Look, yəni bir daha bax, yenidən bax deyə tərcümə olunur. Yəni Azərbaycanın əslində həmin o turizm linzalarına əgər fikir vermişsinizsə, müxtəlif görünüşlər, rəsimlər birləşdirilir. Yəni o iki dənə A hərfində iki linza öz əksini tapır. Bəli. Yəni Azərbaycan bir çox amillərin vəhdətidir. Burada bayaq qeyd etdim, təbiətdir, tarixdir, mədəniyyətdir, insanların qonaqpərvərliyidir. Hər şeyimiz bir şey bir yerdə cəmləşib və Azərbaycana hər dəfə baxanda yeni bir şey kəşf eləmək olur. İl bəy il turistlərin sayının artması statistik rəqəmlərdə də öz əksini tapırsa, təbii ki, bu bizi sevindirir. Təşəkkür edirik. Demək ki, görülən iş, çəkilən zəhmət boşa getmir. Bəli. İnsanlarımıza da bu işdə səfərbər olan insanlarımıza da buradan təşəkkürlərimizi bildiririk. Minnətdarıq və söhbətimizin sonunda xatırladaq ki, bu dəqiqələrdəki qonağımız Azərbaycan Respublikası Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdiri Gülnar xanım Mustafayeva idi ki, Azərbaycan turizmi haqqında geniş söhbət açdıq. Təşəkkür edirik bir daha. Səhər çağı davam edir. Bəli, səhər çağı davam